Ünsiyyət. Gəlin özümüzü, bir-birimizi tanıyaq. Ünsiyyət edək, yaradanımızı tanıyaq. Hər şənbə saat 11-də Radio Space-də İman Nuruna Doğru. Verilişin müəllifi və aparıcısı Solmaz Əmirli. Eşhedü en la ilahe illallah. Eşhedü en la ilahe illallah. Eşhedü enne Muhammeden Resulullah. Eşhedü enne Muhammeden Resulullah. Hörmətli ünsiyyət sevərlər, mübarək Ramazan ayının sonuna yaxınlaşırıq. İslamın iki möhtəşəm bayramından biri Ramazan bayramına bir həftədən də az vaxt qalır. Amma hələ qarşıda Qədir gecəsi ehtimalı olunan istiğfarla, dualarla dolu gecələr, ibadət dolu günlər var. Elə bugünkü ünsiyyətimizdə də ilahiyyatçı Ağa Məllim Hacı Bəylidən Ramazan-ı Şərifin son günləri, Qədir gecəsi, dua etməyin önəmi və qarşıdan gələn mübarək Ramazan bayramı haqqında söhbət etməyi xahiş etmişik. Hörmətli ünsiyyət sevərlərimiz 596-71-04 saylı telefon açıqdır, buyurub zəng edə bilərsiniz. Ağa Məllim, xoş gördük sizi. Çox sağ olun, sənə. Allah qəbul eləsin, duğunuz, orucuları, ibadətlərinizi. Ağa Məllim, hamı kimi siz də razılaşarsınız ki, çox tez ötdü keçdi, hər zaman olduğu kimi. Sanki bir göz qırpımında keçdi bu mübarək ay. Bəli, qarşıdan bir neçə gün qalır və bundan sonra həyatımıza qayıdırıq. Yəni, adi axarına həyatımızın. Bu günləri necə keçirməliyik, daha mənim? Çox mübarək günlər qalır, gəlir qarşıda. Bu qədər də ancaq. Rəhimlərin rəhmisi olan Qadir və Mütəal Allahın adıyla həmd olsun o uca yaradana, salam olsun onun bütün peyğəmbərlərinə, başda nəbilərin sərtacı Həzrəti Muhammed Mustafa'ya, onun mübarək əhli beytinə, əsabına Allahın salamı olsun uca millətimizin üzərinə. Amin. Solmaz xanım, Allah razı olsun, Allah nəfəsinizə nəfəs, gücümüzə güc versin. Amin. Bu gözəl proqramları davamlı olaraq gözəl şəkildə davam etdirəsiniz. Bəli, ifadə elədiyiniz kimi, Ramazan ayının son 10 günündən də artıq biraz qaldırmış bir zaman dilinin içərisinə girmişik. Hər gün, hər gecə fərqli bir anlam daşıyır. İnanan adam üçün Ramazan ayının hər dəqiqəsi, hər saniyəsi çox dəyərli, çox qiymətlidir. Çünki ayların sultanının günlərindən söhbət gedir, saatlarından gedir. Allahın hökümlərini təqdir edən, onun varlığını hiss edən, duyan, ona görə yaşayan adamlar Allahın əhəmiyyət verdiyi, dəyər verdiyi aya da bir yana qala bilməz. O ayın mahiyyətini, o ayın bizə aşılamaq istədiyi fəziləti, bir yönü ilə Ramazan surəsinin o mənəvi feyzini, füyüzatını, dəyərlərini alıb ruhuna, qəlbinə, düşüncəsinə
hislerine yerleştirme ve bu sanki finish hattına çatan yarışçılar nece yarışa son anda o son noktaya daha büyük bir hevesle, coşkuyla çalışırlarsa İngilizce de Ramazan'ın son günlerini yaşamaya çalışan müminler o büyük rahmetin esintilerini alması için daha çok çalışmalı, daha çok tabii ki bu yönde çabalar göstermelidirler. Bakın Ramazan ayı bir sabır ayıdır. Bir ay boyunca Allah bize sabrelemeyi öğrendi. Nefsimize karşı mübarizə apardık. Acılığa, susuzluğa, yeri geldi kaba söz işleden insanlara karşı sabrettik. Evde evladımıza karşı zövc zövce arasındaki münasebetler tenzimlendi. Şükür Allah'a ki birçok meseleleri insanlarımız çözdüler. Allah hatırını ettiler. Rabbimizin rızasını kazanmak için küsülü birçok aileler yakin ki barıştı. Birbirinin kapısını dövdü. Sehf etmişiz. Allah her kimizi bağışlasın. Yeniden ailelerimizde o ruhu temir etmeye çalıştılar. Diğer bir taraftan geçen defalarda da söylediğimiz gibi biz 28 yıldır boynu bükük gelirdik Ramazan ayına. Her Ramazan ayı gelende dilimizde, dudağımızda şiş olurdu, laçın olurdu, kelbecer olurdu. Bu illeri ise tam farklı bir haldayız. Fatih bir ülkenin evlatları olarak Ramazan'ı daha farklı yaşayırız. Ama yine de hala bizim hanın kendinde ucalacak çürekli bayrağımız, Ağdere'mizde dalgalanacak bayrağımızın da ihtişamını görmek istedik. O yerlerde de kurban kesmek istedik. O yerleri, o torpağın da hakkını vermek istedik. Ve Allah'ın izniyle İnşallah o güzelliklere de Allah bizleri... Göyçemiz de bizi gözlüyor inşallah. Bəli, büyük Azerbaycanımızın haritası önümüzdedir. Allah artık fethin kapılarını bu ülkeye, bu halka, bu millete, bu devlete açıp ve hem de olsun Allah'a güclenen, kuvvetlenen ordumuz, devletimiz, halkımız bu sahada da Rabbimize dualar etmelidir ve Allah bizim halkın duasını bu il kabul edip kabul olmuş bir halkın evlatlarıyız. Ve buna göre de Rabbimize sonsuz sayıda şükürler etmeli, hem senalar etmeli. Elhamdülillah. Ağam əlim, Allah razı olsun sizden. Çok güzel bir giriş elədiniz. Yani ki, siz o xəritəni dediniz, doğrudan da gözümün önünde Azerbaycan'ın, Allah'ın bize bəxş etdiyi o güzel torpaqların xəritəsi canlandı. Allah, biz dua edirdik illər boyu ki, Ya Rabbim, Şuşa məscidindən azan səsini səsləndirməyi eşil, Ya Rabbim, bizə nəsib eylə, Ya Rabbim. Xan kəndində bayrağımızı qaldırmağı bizə nəsib eylə, Ya Rabbim. O torpaqlarımızda azan səsini eşitməyi bizə nəsib eylə. Elhamdülillah ki, bu dualarımız gerçək oldu. O dualarımızı da gəlin əskiltməyək ki, bizim göyçə kimi gözəl bir mahalımız var. Allah keçsin, Ya Rabbim, inşallah. Bizim daha geniş torpaqlarımız var, ərazilərimiz var ki, biz onlara sahib durmalıyıq. İnşallah ki, duracağıq da. İnşallah. Amma bizim bir dini dəyərlərimiz də var. Eləmi, ağa məlim? Biz onlara mütləq sahib çıxmalıyıq. Yetərincə sahib çıxmalıyıq ki, bu yol, din dediyimiz bu yol bizi Allaha yaxınlaşdıra bilsin. Sonrasam, Allah sizdən razı olsun. Təbii ki, xalqımız zaten bunu bilirdi. Amma ispat olundu ki, o savaş meydanlarına giden ordumuz Allah dedi, Allah-u Ekber dedi, düşmenin canına korku düştü. O sengerlere girende Allah dedi, düşmen ürktü. Yani bu gücü Rabbimiz bize nasip etti. İnsanlarımız bir daha farkına vardı ki, o şehadet şerbetini içmek İslam'ın bize takdim ettiği büyük bir değermiş. Ve şehit ailelerimizin bu günleri yegane penahı Allah'a olan bağlılıklarıdır. Ve bilirler ki, onların evlatları Rabbimizin huzuruna gelir. Bir huzurdur aslında bu. Bir şöhret değil. Gerçekten Rabbimizin büyük bir lütfu oldu, ihsanı oldu bu halka, bu millete ki tabii bu bakımdan biz dinimizi daim değerli olduğunu farkına varmalıyız. Bəli, qazilərimiz bu milletin bir yönüyle en değerli insanlarıdır. İnsanlarımız qaziləri gördüğü zaman əsker libasında olan kimi görürse yolda izdə onlara xüsusi bir ehtiram var, xüsusi bir değer var yani. Ve onların yüzünde xüsusi bir yani garibə bir yani bir ifade var, nur var bu öz yerinde ama hem de bir ifade var. Ben o ifadeni hiç sözle ifade edebilmirəm. Yani bunun içinde bir hayat tecrübesi geçmiş bir cavanın deyək ki bir ifadesidir. Orada bir inan var, bir məğrurluq var, çok güzellikler var yani o üzlerde. Hem de olsun Allah'a ki. Ramazan ayında o insanların üzündeki o hakikatin gemzeleri daha farklı bir şekilde tecelli edir. İnsanlar Ramazan ayında tabii ki fakirleşirler. Çünkü
herkes özünün şəxsi hislerini, şəxsi duygularını bir tarafa bırakır, böyle bir fedakarlık edir, Allah'ın muradını gerçekleştirmeye çalışır. Bu bilinç insanın tereqqisi için, bir insanın kamilleşmesi için çok önemli bir adımdır. Çünkü bizim nefsimiz bu bir ayda bir həbsxanaya yaşayır. Artık biz nefsimize terbiye vermeyi, o tezkiye edip temizlemenin metodlarını, üslubunu tapdıq. Bildik ki, Rabbimiz bizden istediği şeyler aslında bizi yetiştiren, bizi kamilleştiren, bizi formalaştıran, bir şəxsiyyət halına getiren değer imiş. Ve bunun farkına vardık. Tabii ki daha çok gözəlliklerden biri ilahi sevgiydi. Peygamberimize olan münasibetimiz idi. Kur'an'a olan münasibetimiz idi. Biz bildik ki bu ay bir paylaşma ayı, yardım etme ayıydı. Ve özellikle Ramazan ayının son 10 gününün içerisinde o rahmet peygamberi aleyhissalatü vesselam'ın ehvalı, halı tamam farklı olup hadis kaynaklarımız gösterir ki cömertler üstü o cömert olan zat bir Ramazan ayında Ramazan'ın özellikle son 10 gününde artık cömertliği zirveye çatarmış. Ve o demeydi ki artık Müslümanlar ellerinde ovuçlarında olan her şeyi Allah için paylaşmağı, Allah için yardımlaşmağı özlerine bir ferz bilirdiler, vacibat bilirdiler. Bu bakımdan biz de çalışaq ki madem bu Ramazan ayında Allah bize bu paylaşmağı öğrettisə, Ramazan ayının kurtardığından sonra da bu değerimizi devam ettirir. Bayağı dedik, səbiri öğrendik. Səbirli olduq bir ayda, ama bu değeri elden vermeyek. Bu bizim için çok önemli bir mahiyet kazandırdı. Çalışaq ki ilimize, aylarımıza o səbirimizi daşıyaq. Paylaşma medeniyetimizi möbəti ayımıza daşıyaq. Ve insanlarımız tabii ki gece namazlarına durdu. Bunun adına teravih de deyilir. Gece namazı ad koyup da insanlarımızı yormayaq. Önemli olan odur ki insanlarımız gece ibadetlerine kalktılar. Allah'ın huzuruna. Allah'ım ben isti yorganımı, döşeğimi terk edip seni ben tanıyırım. Senin huzuruna geldim demeyi bacardılar. Bu güzelliği bundan sonra da yine devam ettirek. Ramazan ayı açığı son 10 günü geldiği zaman bəli, Qadir gecesi, o Qadir gecesi, o Təqdir gecesi bu büyük bir mahiyet kəsb edir. Çünkü Ramazan ayının bütün fəzilətlərinin toplandığı en önemli, belə deyək, pik nöqtə, en mahiyeti açıq olan Allah Resuluna peygamberliğin verildiği an o mərasimi tutmaq. O anda Allah'ın yani Kur'an-ı Kerim'e yeniden bir bahar yaşattığı bir yönüyle ki, çünkü El-Hay isminin təcəllisidir. Kur'an'ın indiği, yani doğum gününü qeyd edirik o an olarak. Bilmirik, belki de bu akşamdır, belki de sabahdır. Yani indiyene kadar canlı yaşadık ve bundan sonra da çalışacağız o gecelerimizi ehya edelim. Çünkü geceni ehya etmek aslında insanın kalbini ehya etmesi demektir. Ehya yani diri oyak, tutmak, diri oyak. Aslında bu oyak kalmak da değil, oyanış hala, bir direniş hala getirmek. Kalbi Allah'ın sevgisiyle doldurmak, kalbi tekvayla doldurmak. Solmaz Hanım, biz bu ay içerisinde insanlarımızın en çok çalışıp kaçtığı bir şey vardı. Günahlardan uzak olsunlar. Çünkü bizim insanlarımız hem de olsun Allah'a okuyurlar. Bilirler ki hadislerimiz bu şekilde bize öyle dedi. Günahın büyüklüğüne, balacalığına bakma. Kimin emrinden çıkıp çıkmadığına dikkat yetir. Bu bakımdan arkadan bir genç nesil gelir. Bu neslin özellikle bu atom esirinde tabii ki milli ve menevi değerlerimize sarılmaları, onu tamam derinden örgenmeleri çok önemlidir. Çünkü şeytan her işin başında, her emelimizin yanında, her görmek istediğimiz güzel, hayırlı bir şeyin yanında mütlak hakim olarak dayanır. Bize vesvese edir. Bazen zihnimizi, bazen könlümüzü, bazen sözümüzü, bazen cümlemizi, bazen de bizim niyetimize hücum edir. Bizim kalbimizin sarayına girir ve girmeye çalışır. Orada büyük bir təxribat törətməyə, fitne fesat çıkartmağa, bizi içeriden yıkmağa, ümit ışığımızı söndürmeye, bir yönüyle ibadete olan hevesimizi kesip doğramağa çalışır. Ve unutmayaq ki, biz bu bir ayın içerisinde artık şeytanla da mübarizə etmeyin üslubunu öğrendik. Ve en güzellerinden biri de biz sağlamlığımızla, bu sehatimizle bağlıdır. Çok güzel bir şey öğrendik bu ayın içerisinde. Bütün dünya təbiblərinin bar bar bağırdığı, çağırdığı, günde iki dəfə yemek yemeyin, sen deme İslam'da esirlerden beri bir değer olduğunu farkına vardı. Ne güzel bir değermiş günde iki defa yemek yemek. Yani yediğimiz yemeğin üzerinden 8 saat, 9 saat, 10 saat geçer geçmez organizm o yediği yemeğden tamamıyla faydalanarmış. Yani tez tez yemek, medemizi doldurmak, onu meşgul etmek, zihnimizi ancak yemeğe içmeye ayırmak
gerçekten bizi biraz bedenimize karşı belki de farklı bir şekilde getirirdi. Ama Ramazan ayı bedenin ruha baş eğdiği bu ayda bizim ruhumuzla, menliğimizle, meneviyatımızla daha çok farklı bir futuhatı, fethleri gerçekleştirmeye çalıştık. Ve ümit ediyorum ki bundan sonra da insanlarımız bu güzel adeti, güzel eneneni devam ettirmeye çalışacaklar. Hem de Ramazan ayında biz oruç tuturuz. Oruzun insanın kalbine ne büyük bir huzur olduğunu adamlarımız görür. Ve inanın bu ibadetleri eyleyen çoklu onlarla yüzlerle insanlar var. Siz beyhler dediniz ki artık pencereden bakanda binada bir değil onlarla gerçekten bu il yüz binlerle desek biz yanılmarak. Yüz binlerle insanlarımız oruca geldi, namaza geldi. Özellikle Beyhli, Karabağ'ın fethinden sonra yeniden bizim dinimize olan o derin münasebet daha da çok derinleşti. Evet. Ve halkımızın elinde olan bu menevi değerin bize ne kadar lazım olduğunun bir daha farkına vardık. Yani bakın ordumuzun o güzel askerlerimiz gittiği her yerde bile şeyler, kadırlar vardı, namazlar kılınırdı. O karın üzerinde, çoygunda, çiğin çiğine verdiler. Onlar bir imamın arkasında durdular. Tekli mezhepler toplaştı o yerde. Allah'ım o dağlar o güzel menzereye hasret kalmıştı. O bağlar o güzel menzereye gerçekten hasret kalmıştı. O duaları hasret kalmıştı. O mücahit dualarına. Allah o mücahit kardeşlerimize, şehitlerimizin Allah ruhunu şad eylesin. Amin. Yaralı gazlarımıza da şefa nasip eylesin. Amin. Bundan sonra tabii ki biz o meneviyatın keşiğinde duran insanların büyünleri bu pandemiye dönüşünde yaşıyoruz. Tabii ki Ramazan'ın çok özel özelliklerinden biri iftar sofralarının teşkil edilmesiydi. Tabii ki bu değerden biz mecbur olduk geri çekilmeye. Yani kütlevi toplanma meselelerinden biraz kalabalıklardan kaçmaya insanlarımız çalıştı ve doğru elediler. Daha çok ailemizin içerisine döndük. Çünkü açık ailelerimizin içerisinde bir yangın vardı. Bir tuğyan vardı. Bir çöküş vardı. Bakmalıydık ve döndük. Ve birçok bizim kişilerimiz de hakikaten farkına vardılar ki sen deme aileye daha çok değer vermek lazımdır. Sen deme öğrendi ki Allah'ım benim zövcem ne kadar değerliymiş. Benim evlatlarım ne kadar değerliymiş. Ve zövce de aynı zamanda hayat yoldaşına döndü ki ya benim hayat yoldaşım ne kadar değerliymiş. Yani hakiki manasıyla bir güzel şeyler yaşandı ve şeytanın beli kırıldı. Burnu yere sürtüldü. Ve bu güzelliğimizi devam edek. Ailelerimizi koruyak rıza ilahi. Çünkü ben bir daha da söylemiştim. Aile Allah'ın bir ayesidir. Aile Allah'ın bir ayesidir. Çünkü Kur'an-ı Kerim bunu söylüyor. Nece ki bir insan namaz kılanda namazını sona kadar götürdüğü kimi, onu bir ibadet bildiği kimi namaz kılan bu insan hansı hassasiyetle ibadetini yerine getirir? Genç kardeşim, aile kurursan ve senin de ailen bir ayedir. Sen bir ibadet edersen o ailenin ibadeti 30 yıl, 50 yıl, 60 olacak. Onu koruyacaksan, namazı koruyup göz bebeği elediğin kimi aileni de koruyacaksan. Ve tabii ki aileni yıkmak, şeytanı sevindirmek, erşi titretmektir. Ve biz Ramazan ayının bu son günlerinde tabii ki elimizden tutacak en önemli değerlerimizden biri de bizim dualarımızdır. Bizim dualarımız, belli, dua. Dua bir güzellikti, dua bir nurdu, dua bir yakınlaşmadı, dua bir ibadettir. Sevgili Peygamberimiz buyuruyor ki muhul ibadet, dua değil ibadetin değil özüdür. İbadetin özü. İbadetin özüne kaydak. Aslında aciz olduğumuzun farkına varak. Birçok insanlarımız da vardı. Hastalıklarından dolayı bu Ramazan ayının böyle de fiziki orucunu tutabilmediler. Ama Rabbimiz onlar için bir kapı açmıştı. Fidye adında. Fidye adında bir kapı açtı. Bizim dinimiz bir insan yaşlanıpsa, kocalıpsa, hastalanıpsa onun üstünü hatlemez ki bu Ramazan ayının ibadetinden mahrum kalsın. Hayır. Onu da fidye denilen bir kapıdan istifade etti. Ona ta'am-ı miskin diyor Kur'an-ı Kerim buna da. Arkasındaki bir miskini doyurmak. Beyh söyledi ki bir miskini doyurmak seher akşam yemeğiyle o aç yalavac insana gıda vermek. Ve bu yönüyle biz bu ayın içerisinde dualarımızla yanaşı, insanlara olan münasebetimizle yanaşı bir de öğrendiğimiz başka bir değerimiz oldu. Bu da neydi? Okumak. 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 Azam Elim, geldik okumağın üzerine. İnşallah ki suallar da var
Mən tamam. Masallardan da səsləndirmək istəyirəm. Eyni zamanda hörmətli dinləyicilərimizə xatırlatmaq istəyirəm ki, 596-7104 sayılı telefon onların ixtiyarındadır. Yəni zəng eləyə bilərlər və xatırlatmaq istəyirəm ki, verilişimizin təkrarı hər şənbə saat 21-də, yəni saat axşam saat 9-da Space Radiosu FM 104 dalğasında yenidən səsləndirilir. İndi dinləyə bilməyənlər axşam verilişimizi dinləyə bilərlər və bir də Ramazan ayı boyunca baxın, artıq sayılı günlər qalıb ki, hər gün saat 5-6 arası iftar öncə proqramımız da dinləyicilərimizə təqdim olunur. Belə, ağa məlim, oxumaqdan başladınız, yəni təbii ki, Qur'an-ı Kerimdən söhbət gedir, yəni oxu ilə başlayan müqəddəs kitabımız və məhz bu ayda, bu yaşadığımız bu günlərin hansında biz bunu bilmirik ki, siz də bunu vurguladınız, təbii ki, bilmirik. Sonra Peyğəmbərimizə nazil olan bir kitab. Və bilirsiniz, ağam əlim, mən sualı verim və sonra artıq yəni, çalışacağım ki, sizə mane olmayın, çünki çox istəyirəm ki, söhbətinizi davam eləyəsiniz. Yəni, çox vaxt soruşurlar dinləyicilərimiz ki, Ramazan-ı Şərifdə, Qadir gecəsində Qur'an-ı Kerim nazil oldu. Birdən bir nazil oldu və sonra il boyu nə nazil oldu Peyğəmbərimizə? Baxın, bu məsələyə də bir aydınlıq gətirək. Təbii, ilk öncə verdiyiniz sualdan başlayaq ki, təbii, Qur'an-ı Kerimdə termin olaraq, inzal və tənzil olaraq iki ifadə keçir. Bunlar ikisi də Qur'anın enişinə aid olan kəlimələrdir. Hər ikisi də nazil olma mənsələsini ortaya qoyur. Biri var, ənzələ, Qur'an-ı Kerimdə deyir ki, İnnə ənzəlnəhu fi leylətil qadr. Biz onu Qədir gecəsində indirdik. Başqa bir yerdə isə nəzzələ, tənzilil Qur'an deyir, tənzil. Hətta bizdə adlar da qoyurlar tənzilə. Bəzən Qur'andan bir kəlmə tapıb arxasına, sonuna bir şeylər gətirirlər. Yəni, Qur'anı bir kəlmə olsun deyə. Endirmə mənasına gələn. Biz görürük ki, Qur'an-ı Kerimi lövh-ü məhfuzdan Rəbbimiz Qədir gecəsində dünya səmasına indirib, 23 il müddət ərzində də tənzil olaraq onu hissə-hissə, hadisələrə görə Məkkədə başqa, Mədinədə başqa. Çünki Məkkədə 13 il inən Quranın surələrinin daha çox tövhid əqidəsini inşa etdiyini, insanların beynini küfürdən, şirkdən, bir çox düşüncələrindən tamamilə uzatmış, təmizləmiş, uzaqlaşdırmış, təmizləmiş, təmizləyən ayələri, surələri biz görürük. Mədinə dövründə isə hicrətdən sonra gələn ayələrə baxdığımız, surələrə tamaşa etdiyimiz zaman görür ki, daha çox şəriət və hökmlərin olduğu, çox bir-birindən ayrılan şeylərdir, tiplərdir bu, kateqoriya ayrılır əslində. Eyni zamanda, məsələn, Mədinədə daha çox münafiqlərlə bağlı biz şeyləri görürük, ayələri, surələri. Çünki Mədinədə, Məkkədə münafiq yoxudur, münafiqliyə ehtiyac yoxudur. Amma Mədinə dövründə İslam artıq inkişaf etmişdi, intişar edirdi və özünü müsəlmanlardan sayıb müsəlmanların arasında təxribat törətmək istəyən düşüncələr, o fəsad düşüncələri özlərini müsəlman kimi göstərməyə çalışıb və müsəlmanların arasına girirdi. Münafiq sözünə bir aydınlıq gətirək, ağa məlim. Riyakar, iki yüzlü, yəni zahirinə İslamı göstərən, batinində küfrü daşıyan məxluqlardır. Yəni Allahın sevmədiyi və gerçəkdən kafirdən daha betər bir sifətdə olduğu, çünki kafirin bir duruşu var, ən azından söylüyor ki, mən inanmıram. Amma bu, özün inandırmış kimi göstərir, yalancı, riyakar, ikiyüzlü və belə bir tip şeytanın əlində oyuncaq hala gəlmiş və Allahın ən gözəl bir məxluqu olan insan Allahın ən çirkin, rəzil bir məxluqu halına gəlir, özünü hala getirir ki, Allah qorusun və belə insanları Quran cəhənnəmlə təhdid edir. Cənnət də, cəhənnəm də Allahın. Və biz Həzrət Adəmin evladlarıyıq. İstəməzdi ki, dünyanın heç bir insanı cəhənnəmə yəni, gitməsin. Yəni. Hər kəs istərdi ki, insanlıq cəhənnəmə yox, cənnətə getsin. Bizim dərdimiz əslində budur. Adəm babamızın nəsili cənnətlə müşərrəf olsun, cəmalullahla müşərrəf olsun. Bəli, Solmaz xanım, oxumaq, əmir. Yəni, Allah bizə Qur'an-ı Kerimdə ilk əmiri oxu ilə başlayır. Bir müsəlmanın həyatı o ailə məktəbində də Bəlkə də onu divarlara yazmalı, könlünün lövhəsinə mi yazmalı, bilmirəm, zehninə mi həkk etməli. Bu, İslam ümməti oxumaz bir ümmətə gəldi. Allahın əmrindən çox çıxdıq. Bəlkə də bu əmirdən çıxdığımız üçün gözlərimiz yaşlıdır. Bəlkə də bu əmirdən çıxdığımız üçün yaşadığımız torpaqlarda qan axır. Bəlkə də bu əmirdən çıxdığımız üçün bizim çox işlərimiz dolaşıqdır, qarma qarışıqdır. O labirint düyünlərin içərisində ümmət olaraq deyirəm.
Bəlkə də bu ümmət yenidən oxumağına dönsə, yenidən gerçəkdən elmə, təhsilə, böyük sərmayələr ayrılsa, elmin haqqını versə, o kürsülərə, o qələmlərə yenidən fərqli bir şəkildə baxılsa, təbii ki, səbəblər dünyasında yaşayırıq və Allah çox böyük fəthləri, necə ki, əsrlər bundan öncə dünya mədəniyyətinin təməlini inşa edən müsəlman alimlərini görürüksə, müsəlman ölkələrindəki açılan universitetlərə, institutlara baxın, dünyada Misirindən tutmuş Əndəlisuna qədər o gün açılan universitetlər varkən Avropada ümumiyyətlə universitetdən söhbət getmirdi, kitabxanalardan söhbət getmirdi. O kültürü, o mədəniyyəti biz apardıq, əlimizlə verdik, indi bizi cahil cühala adlandırırlar və biz belə deyək, dilənçi kimi qapılar ağzında qaldıq. Bu baxımdan Allahın əmrinə yenidən sədaqətlə biz bağlansaq, Qarabağda birləşib bir yumruq halına gəldiyimiz kimi, Allah bizə bu ölkəyə fəth nəsib etdiyi kimi, ümmət də bu oxumağın, elmin ətrafında birləşərsə, inanırıq ki, Rəbbimiz bu millətə, bu ümmətə çox gözəlliklər nəsib edəcək. İnşallah. Və fərqli bir şey də söyləyim, bizim evlatlarımız bəzən bizim əlimizdə kitab görmür, daha çox telefon görür. Bir daha yerdə, bir yerdə söyləmişdik, telefona olan bağlılığımızı bir tərəfə qoyaq. Rəza-i ilahi, yəni təbii ki, bu texnologiyada insanlar bundan istifadə eləməli, amma axı bu bizi qutarmayacaq. Telefon bizim qəbrimizi qutarmır, ahirətimizi qutarmır, aqibətimizi qutarmır. Hələ də evlərin içərisində, indiyənə qədər bir qara qutu vardı, bir televizor söyləyirəm. Onun ətrafında insanlarımız toplaşırdı. Amma indi evdə 5 nəfər varsa, hərəsinin əlində bir qara qutu var. Ham online olub, heç kim evdə, sanki ham evdə amma heç kim evdə yox. Ailə dəyərləri belə şəkildə batır. İnsanlar çox fərqli psixologiyaya malik olur. Ona görə bizə bir lazımdır bir Quranın ətrafında toplaşaq. Evimizdə bir Quran oxunsun. Ailə başçımız Allah rızasına bir gün götürsün bir Fatihə surəsini oxusun, anlasın. Bir gün götürsün Nəs surəsini anlasın. Bir gün Əl-Bəqara surəsinin nə qədər böyük bir surə olduğunu, bu surənin içərisində hansı hikmətlər olduğunu anlatsın. Bir Yusuf surəsini bir gün, bir dəhə Yunus surəsini anlatsın. Bir gün Qasın Taha surəsini anlatsın. Bir gün Peyğəmbərimizin həyatını anlatsın. Bir gün imamlarımızın həyatını anlatsın. Bir gün Kərbəlanı anlatsın. Bir gün İmam Zeydin Abdini anlatsın. Bir gün Həzrət Ömər anlatsın. Bir gün Həzrət Fatimə anamızı anlatsın. Günlərimiz, bu bizim dəyərlərimizdir. Anladaq. Yəni oxuyaq, oxuyaq anladaq. Həzrəti Xədicə anamızın, o fədakar insanın, Xədicətül Kübranın, o böyük ananın təbii ki, bugün aşılanmağa ehtiyacı var. Bugün çağın Xədicələrinin, Ayşələrinin, Nəsibələrinin yetişməsi üçün təbii ki, onları biz tanımalıyıq. Biz bilməliyik Həzrəti Fatimə anamızı 25 yaşında dünyasını və ya 26 yaşında dünyasını dəyişən o mübarək anamızın, Ramazan ayı onun qoxusunu getdi. Evlərimizdə necə hiss eləyə bildik? Nə qədər onun haqqında söhbətlər apara bildik? Nə qədər onu dərindən tanıya bilir, o gözəl abid anamızı, o zahidə anamızı, o mübarək anamızı, gerçəkdən Allah Rəsulu kimi danışır, hədislər belə göstərir, o qədər böyük bir elmə sahib olubdur ki, o qədər böyük bir əxlaqa ədəbə sahib olubdur ki, o qədər böyük bir irfana sahib olubdur ki, bizim gənc nəslimizin bu dəyərə ehtiyacı var, qoy bizim qızlarımız ailə qurmadan öncə Həzrəti Fatimə anamızı tanısınlar, Həzrəti Ayşə anamızı tanısınlar, bu Həzrəti Xədicə anamızı tanısınlar. Bilsinlər ki, o necə bir ana olacaqdır, necə fədakar bir fədakarlıqları gözünün önünə gətirməlidir. Bəli, Ramazan ayı oxumaq sadəcə o demək deyil ki, biz Quranı qiraət eləyək. Açıqı bizim ölkəmizdə də belə bu tipli insanlarımız var. Təbii, Quran oxunur. Yəni xətm olunur. Xətm olunur ki, Quranı xətmə çalışırıq qutaraq. Bu gözəl bir şey, amma yaxşı, oxudun qutardın, nə anladın, qardaşım? Sən bax bu Quranı oxudun qutardın, anladığı nə oldu? Gözəl, əlif, ləm, mim, hərəsindən savab aldın, bundan işimiz yox. Amma gerçəkdən Quran bir savab kitabındır mı? Yəni, Rəbbimiz bunu göndərib ki, ancaq savab ala. Həyatımıza gətirək, eləmi? Bəli, təbii ki, onu oxuyacaq, anlamağa çalışacaq, sonra da onu yaşamağa çalışacaq. Aməlim, bu mövzuya keçəndə siz Məkkə, Quran-ı Kərimin Məkkə və Mədinə dövrü məsələlərinə toxundunuz. Yəni, mən istərdim bunu günümüzə gətirək, zamanımıza gətirək. Yəni, baxın, bir millət olaraq, bir ümmət olaraq, bir fərd olaraq Quran-ı Kərimin Məkkə dövrü ayələri və Mədinə dövrü ayələri. Baxın, mən istərdim bunlara bir fikir verək. Çünki verilən suallar var. Quran-ı Kərimdə şiddət ayələri ki var, cəhənnəmi anladan, o qorxu. Nədən bu qədər qorxu var, nədən bu qədər qorxulur insanlar? Falan. Amma əvvəlki ayələrə fikir vermədən, onları oxuyub, onları anlamadan, həyatımıza gətirmədən
o biri ayələri anlamaq çox çətindir. Və hər şeyimi anlamaq lazımdır. Bilmirəm, ağa müəllim, bunu siz izah edin. Bəlkə biz elə bir Quran-ı Kərimdə ayələr var ki, sadəcə onları qəbul etməliyik. Yəni, insan ağlı, təfəkkürü bunları dərk eləmək, bunları təsəvvür eləmək qabiliyyətində bəlkə deyil ki. Baxın, yəni, bir çox suallar çıxır ortaya. Xahiş edirəm, yəni, bu məsələlərə bir aydınlıq gətirək. Bəli, Quran önəmli bir xəritədir. Ramazan ayında əslində bizə Allah yenidən o xəritəni anlamağa, çünki ahirətin və dünyanın xəritəsidir. Bizim həyat düsturumuzdur. Quran-ı Kerim Rəbbimizin əmirləridir. O kodlardır, şifrələrdir. Gerçəkdən bir müsəlmanın səadət kodları onun içərisindədir. Peyğəmbərimiz Əleyhissalatu Vesselam 23 ilə onun əli ilə insanlığı inşa etdi. Səhabələrini onun vəsitəsilə tərbiyə etdi, təlimləndirdi. O səhabə Qurana sahib olduğu üçün təbii ki, dünyada ən fəzilətli bir nəsillə çevrildi. Ən üstün bir dövrün insanları kimi yaşadılar və ən xoşbəxt həyatı onlar yaşadılar. Və o nəsil idi ki, 23 ildə 3 dəfə ailə boşanması oldu. O nəsil idi ki, 23 il mücadilə etdi, dünyada misli bərabəri olmayan 250 nəfərin ölümü var. Unutmayaq bunu. Bugün bu dəyəri dünya haqları arasında bugün o beynəlxalq təşkilatların insan haqları ilə danışan, ondan bəhs edənlərə keçəkdən hayqırmaq, bunların qarşısından bunu çıxartmaq lazımdır. İslam qədər insan haqqına, məxluqatın haqqına, qul haqqına əhəmiyyət verən ikinci bir ocağı, təlimi, ideologiyanı siz görə bilməzsiniz. Çünki bu Allahın bir dinidir. Allahın dini insan üçündür. İnsanın səadəti üçündür. İnsanın xoşbəxtliyi üçündür. Bu baxımdan, bəli, doğru buyurursunuz. Yəni, Quran, Quranın həqiqətlərini anlamaq, Quranla yaşamaq, Quranı biz daha yaxşı anlamalıyıq ki, onu anlada bilək. Quranı daha dərindən bilməliyik ki, onu dərindən biz anlada bilək. Quran Rəbbimizin əbədi və əzəli bir xütbəsidir. Və Məkkə dövrü, Mədinə dövrü günümüzə necə gətirəcəyik? Şiddət ayələri, qorxu, bunları söylürsünüz. Bəli, əslində Allah Quran-ı Kərimdə və Peyğəmbərimizin hədislərində özünü bizə tanıtdığı zaman daha çox əsmasına, Əsmal Hüsnəyə baxdığımız, o gözəl adlara baxdığımız zaman məsələn Rəbbimizin adında Təvvab, tövbələri bağışlayan, Əl-Ğaffar, günahları bağışlayan, Əl-Afu, bağışlayan. Yəni, biz daha çox sanki Allah o qədər bəhanələr qoyubdur ki, qulunu bağışlamaq üçün, qulunu əff etmək üçün, Səttar ismilə onun günahlarını örtəcək, göstərməsin. Amma bəzən bir qul, qulluq vəzifəsini icra etmir. Səttar ismindən də çıxır, Əl-Afu ismindən də çıxır, Ət-Təvvab ismindən də çıxır, Əsmail Hüsnədən çıxa-çıxa, bütün bağlarını qopara-qopara, axırda özünü cəhənnəm oduna aparır. Yenə də Quran deyir ki, sən şəxsiyyət ağacını hətta bu cəhənnəm ağacına çevirmə, cəhənnəm kötüyünə çevirmə deyir. Amma niyə ki, insan özü öz qəlbini kirləndirir, öz ruhunu çirkləndirir, şeytana qul olur. Yəni Allah gəlib insanın qolundan tutub deməsi deyir ki, qulum, araq içmə ginən, qulum, yalan danışma ginən, gəlib bizim yaxamızdan tutub deyəsi deyil ki, qulum, yalandan çəpik çalma ginən, riyakarlıq eləmə ginən. Təbii ki, Rəbbimiz bizə əslində kitabı ilə, Peyğəmbəri ilə bu təlimatları verir və bizə çox gözəl bir yol göstərir və sonra da Quranında söylür ki, deyir ki, bax, sizə ağıl verdim, göz verdim, kamal verdim, dərrakə verdim, babi deyir ki, bu yol cənnət yoludur, bu da cəhənnəm yoludur. Sizə deyir ki, yol verdim, Quran-ı Kerim söylüyor bunu. Və təbii ki, bugün ağlının, düşüncəsinin, imanının arxasında düşən bir insan, ahirətini, əbədi saadəti düşünən bir insanın verdiyi qərarla və dünya çərçivəsində qalıb düşünən adamın verdiyi qərar fərqlidir. Yəni, çox fərqlidir bunlar. Bəli. Yəni, bu baxımdan biz Qurana yönəldiyimiz zaman, Quran bizi birdən Həzrət Adəmlə tanış eləyir. Və bir ailədən bəhs eləyir, Habil Qabili çıxarır. Bir də görsən, Həzrət İbrahimi bizə tanıtdırır. Bəli. Çilə çəkmiş bir nəbinin həyatını bizə öyrədir. Yəni, təsəvvürləyirsinizmi ki, bəşəriyyəti əslində tərbiyə etmək üçün bütün dünyəvi ideologiyaları əslində kökündən daha doğru bir yona yönətmək üçün tək yeganə sağlam, səmimi, ixlaslı bir dənə yol var. O da Allahın yolu. Çünki İslamın yolunda bütün peyğəmbərlər hamısı birləşib. Dünyanın həqiqətən peyğəmbər adını almış, missiyasını yerinə yetirmiş bütün zatlara İslam dini bayraq qaldırıb. Nə mənada? Xoş mənada deyir ki, onlar bizim peyğəmbərlərimizdir.
Yani bir Müslüman olarak biz Hazreti İsa'nı severik. Hazreti Musa Aleyhisselam'ı severik. Tabii ki. Yani hamd olsun Allah'a, bu büyük bir şerefti. Bugün karşımızdan bir belediye Hristiyan inancında olandan da biz bunu gözleyerdik ki o da değildi Hazreti Muhammed'i biz de severik. Elhamdülillah ağam elim, bugünler yani o Hristiyan aleminden de dine, doğru düzgün dine, son yani kitaba tapınanlar kifayet kadar var elhamdülillah. Onlar Müslüman var. Onların şimdi yok. Tabii ki Müslüman onlara çok ama en azı bir saygı, ihtiram göstermeli. Belli. Yani ağam elim, bunu da gözleyerdik ki üstüm karşılıklı olsun en azı. Bizim böyle bir derdimiz yoktu peygamberlerden bağlı. Hem de olsun Allah'a. Ve çalışar, onlar da çaş bu karşılığa hiç olmasa biraz karşılık verecek. İnşallah, inşallah. Amelim, İslam'ın yeni güneşi kalbden doğacak meselesine aydınlık getirilmeyini xayiş edir dinleyicilerimiz. İslam'ın yeni güneşi kalbden doğacak. Solmaz Hanım, bununla bağlı ümumiyyətlə çoxlu hadislerde biz görürük. Kalbden doğulacak bir İslam'ın veya da yeniden Hazreti İmam'ın İmam Mehdi zuhur Aleyhisselam'ın edeceğim. Zuhur etmesiyle bağlı başlanacak noktanın. Yani bu deyimler bizi aslında şer qərb Allah'ındır. Yani qərbden doğacaksa eğer İslam qoy qərbden doğsun. Bir insanın qəlbinden doğacaksa qoy oradan doğsun. Önemli olan odur ki bir İslam var. Yani İslam dinine yeniden qərbden tabii ki bugün bir Avropa ölkələrinin birini biz təhlil edəndə, bir Finlandiyasını təhlil edəndə, bir Almanya'nı təhlil edəndə, Fransa'sı və digər. Yani oradaki büyük tərəqqini insanlık görəndə, orada büyük bir təmizliyi, dürüstlüyü, işinə, məsuliyyətinə falan bir çox dəyərlər var ki, o insanı dəyərlər, onlar ora bəlkə də ağılları ilə gəlib deməyək, bəlkə də bizim dinimizi gerçəkdən oxuyub, amma adını fərqli qoyurlar. Bir yaşantı var. Yani İslamı bir yaşantını insanlarımız burada görür və oradan deyirlər qəlbdən doğacaq. Bilmək olmaz nə olacağını. Belki bugün İslam aləmindən böyük bir axının qərbə üz tutması və oradakı, bax siz dediyiniz o dürüstlüklə, o düzgünlüklə və bu dəyərlərin üst-üstə düşməsi, yəni o elmin təməl olaraq, o elmin üzərində, müasir zamanın elminin üzərində dini biliklərin təməl tapması, imanın təməl və bunların birliyindən yeni bir doğrudan da, yeni bir hayat tərzi əmələ gələcək. Yəni bunu belə də təsəvvür eləmək olar yəqin. Bəli, baxın, ümumiyyətlə İslam dininə görə biz insanlığı dini elmlər, dünyəvi elmlər anlayışını bizə biraz uddurublar. Uddurublar, bəli. Amma İslam dini belə bir anlayışı qəbul etmir. Yəni İslam alimlərini tarixdən bəri bütün sahələr, elmin bütün sahələrində ən zirvə nöqtələrdə görürük. Yəni tutalım ki bir fizika elmi insanın elinden tutup Allah'a aparır. Bir kimya elmi insanın elinden tutup Allah'a aparır. Çünkü bütün elmlerin kaynağı Rabbimizdir. Nece olabilir ki bizim dinimiz bize torpağla bağlı teyammüm hükümlerini verir ve biz torpağı nece dünyadan sayabiliriz ki? Ya biz ele torpağı ana vatan olduğunu, ana olduğunu dinimizden öğrenmişiz. Vatan anlayışı biz dinimizden öğrenmişiz. Ana vatan anlayışını o torpaq üzərində səcdə edən, səcdənin ananın bağrına insanın əyilməsi kimi görürük. Anaya yaxınlaşmaqdır səcdə etmək. Əslə yaxınlaşmaqdır. Əslində keçmişini bilməkdir. Gələcəyini anlamaqdır bir səcdə. Ona görə İslam elmi əslində bir irfanla bərabərdir. Sadəcə məlumat toplusu deyil. Məlumatlarla mərifət başqa-başqa anlayışlardır. Bir insan, şeytan da çox şey bilir. Şeytanın da informasiyası çoxdur. Amma nəyə yarayır ki o bilgi? O bilik ki insanı səadətə aparmırsa, o məlumatlar ki insan üçün baskı yüklüsə və gerçəkdən bir mənası yoxdur onun. Əslində İslam dini və səhabənin dövrünə baxın, az bilgi ilə çox əməl edirdilər. Yəni, bu günləri təbii ki, adi bir suya baxın, hidrogenlə oksigenin birləşməsidir. Siz dediniz, elm adamları buradan Avropa, həqiqətən bir birləşmədən nələrin əmələ gələcəyini biz bilmirik. Allah'ın elə ölçüləri var ki, elə sürprizləri var ki, bir də görürsən ki, və son zamanlarda biz bunu gördük ki, Rəbbimiz bir müsəlman alimlə bir şeyi kəşf elətdirir və gerçəkdən bir dövr başlayır. Məsələn, Bayraqdar Tibbi 2-nin bir kəşfi, bir seyir dəyişdi. Biz sabah nə biləcəyik ki, bu Bayraqdar Tibbi 3-ün, 4-ün, 5-in yeni nəsilləri gəlməyəcək. Artıq bu istiqamət açıldı.
yeni bir feth zolağı açılıbdır. Ona göre de Allah'ın izni inayetiyle önemli olan bayağı söylediğimiz gibi insanlarımızın elime olan münasibeti daha da çok derinleşmelidir. Mekteplerimiz, bizim bu sahada olan müəllimlerimiz, elleri öpülesi müəllimlerimiz gerçekten hayata yön veren insanlardır, istiqamət veren insanlardır. Bu Qarabağın azadlığı bir yönüyle onların fədakarlığıdır. Onlar aşıladı, onlar bize öğretir bu vətənpərvəri hislerini, bu elimi onlar bize öğretir. Ve bir toplumun müəllimleri ne kadar səlis, sərras, ne kadar doğrudursa, o cəmiyyət de o kadar təmiz olur. Bir toplumun müəllimleri ne kadar dürüstdürsə, inanın o toplum da o kadar qarqaşasız olur, fəlakətsiz olur. Bu baxımdan bizim gənc nəslin elmə olan, özellikle müəllimler, əksər xanım müəllimler var. Gerçekten bu da bizim için korkunç bir şey yaradır. Dünənə kadar orta məktəbdə çoxlu kişi müəllimler olurdu. Bu günleri görürsən, o məktəbdə müəllimler, kişi müəllimlerimizin sayı azalıb. Qoyun atalarımız, analarımız, evlatlarını yönetsin, oğlum sən müəllim olmalısın. O ebi yoxdur, sən biraz fəqir həyat yaşa. Amma müəllim niyə fəqir həyat yaşamalıdır ki? Gerçekten müəllimin haqqı var ki, daha yaxşı yaşasın. Həkimimiz daha yaxşı yaşasın. İnsanımız daha yaxşı yaşasın. Fərq eləmir, əskərimiz daha yaxşı yaşasın. Bu vətənimizin dörd bir tərəfindəki bütün insanlarımız gözəl yaşasın. Həmd olsun Allah'a. Artıq Allah hər cür zənginliyi bu ölkəyə verib. Amma biz o elmi zənginlikləri əldə etsək, dünyada fərqli bir şəkildə tanınarıq. Daha niyə biz onu eləməyək ki? Bizim babalarımız, nizamımız dünya şöhrətli bir zatdır. Füzulumuz dünya şöhrətli. Niyə əsrin nizamiləri çıxmasın, füzulləri çıxmasın? Böyük zatlarımız həqiqətən bugün Azərbaycanı yəni təmsil edən dünyada istər Amerika'da vəfat edən Lütfizadəni. Baxın, yəni bu Azərbaycanlı əsrli olan alimlərimizdir bunlar. Dünyanın seyrini dəyişən elm adamları var. Yani hakikaten Allah'ın verdiği bir, bu genofona verdiği bir değer var. Biz bunun üzerinde durup düşünüp ve daha çok çalışmalıyıq. Bəli, Ağaməlim, bir neçə sual var. Bəli, onları səsləndirim. Yani tali ve geleceğin müəyyənləşdirilməsi baxımından Qədir gecəsinin yeri, önəmi. Bəli, Qədir gecəsi, bayaq söylədik ki, bir qədər, təqdir gecəsidir. Allah'ın bir insan haqqında, bir ailə haqqında, bir millət, bir ümmət, insanlığın təqdirini yenilədiyi bir gecədir o anda. Yəni, o ola bilsin ki, bir insan həmin anda bir səcdədə bir duası var. Ola bilsin, həmin adam həmin anda, Allah qorusun, ağzında bir küfür sözü var. Mələklər o anı qeyd etdiyi zaman o küfür sözü danışana küfürü, o imanı dua edənə də o duanı yazır. İnsanın həyatı dəyişir, talihi dəyişir, gələcəyi dəyişir, istiqbalı dəyişir. Ona görə əslində Qədir gecəsinə gələn bir insan nə halda gəlməlidir? Necə düşünməlidir ki, mən Qədir gecəsinə gedirəm? Qədir gecəsinə gələn bir kini ilə, nifrəti ilə gəlməyəcək. Qəlbini tamamilə təmizləyəcək, kin, nifrət duyğularından çıxaracaq. Bütün qul haqlarından sıyrılacaq. Allahın huzuruna gəldiyi zaman deyəcək ki, ya Rabbi, mən mənə edilən bütün pis işlərdən sıyrıldım. Hamısını bağışladım. Mən səndən bağışlanmaq diləyirəm. Əgər bağışlanmaq diləyiriksə, gərək bağışlamağı bilək. Rəhmət diləyiriksə, mərhəmət etməyi bacaraq. Əgər biz istəyiriksə ki, insanlara yardım edək, onda gərək Rəbbimizdən bizə gələn yardımın qapılarını açaq. Bu baxımdan təbii ki, o bir anlayış var. Əl yuyar, əldə üzü yuyar məsələsi. Yəni bizim bu sahədə atacağımız addıma böyük ehtiyacımız var yəni. Bəli. Ağa müəllim, baxın dinləyicilərimiz çox soruşur ki, bu sualı verirlər və bu gün də səslənir ki, dua edə bilmirəm. Ürəyimdə deyirəm, amma dilimə gətirə bilmirəm. Nə edim? Və bunun səbəbini soruşur dinləyicilərimiz. Dua edə bilməməyin ən böyük səbəbi tövbə edə bilməməyimizdir. Tövbə fırtınasını yaşasaq, duanın yolları açılacaq. Çünki mənəvi xəstəliklərimiz o qədər çoxalıbdır ki, hətta bir insan belə əlini qaldırıb dua etmək, gör şeytan insanı nə hala gətirir ki, əlini açıb dua edə bilmir insan. Yəni, bundan da mı məhrumun qaldıq? Yəni, bir əlimizi açsaq, Allahım deyək. Yaxşı, sən namaz qıla bilmədin, tutam ki, oruç tuta bilmədin, zəkatını verə bilmədin. Hə, elə zəkat demişkən yadımıza düşdü. Elə bir fürsətdir bu da ki, zəkatını verməyən insanlarımız, ölkənin iş adamları, imkanlı vətəndaşlarımız, namazlarına çox önəm verən, amma zəkatlarını bugünə qədər çıxarmayan vətəndaşlarımız var. Allah rızasına. Qardaşım,
Bacım, senin malında kulun hakkı var. Sen o hakkı çıkarmadıkça malın temiz olmaz. Zekatını hesaplayacaksan, çünkü Ramazan ayı bir hesap kitap ayıydı. Bakacaksan bütün neyin var? 83 gram kızıldan artık eğer senin malın mülkün varsa sen zengin hesap adam sayılırsan ve sen malının mütlek zekatını çıkarmalısın ki çünkü Allah onu senden gözlüyor. Seni temizlemek için istiyor. Ve Ramazan ayı gelip fırsattır, zamandır. Fırsattır. Bir artık bir hafta beyaksız, bir haftaya kadar civarımızda günler kalıp bir malımıza, mülkümüze bakak. Eğer bu ülkenin bütün vatandaşları zekatlarını vakti vaktinde verseler ve İslam ümmetinin bütün zenginleri zekatlarını vakti vaktinde verse ümmetin az kalan insanı kalmaz. Bazen insanlar değiller ha bayağı söylüyoruz korku ayetleri falan. Yani aslında Allah'ın adil olduğunu biz bilirik. Rabbimiz lütfü edip yer küresini ama biz insanlar olarak bizi zenginleştirip hansı ki zenginlerle fakirler bir toplumun lütf kaynaklarıdır. O fakir zenginden aldığı onun ve ona vereceğini aldığı için o zenginin Allah katında değer olur. Yoksa zengin vereceği malı eğer fakir almasa kabul olmayacak o. Ve eyniyle de bir fakirin zengine ettiği bir dua var ki Allah da onu belalardan koruyor. Ona göre biz zekatı vermeyle aslında toplumdaki kutupleşmeye son koyuyor. Çünkü zenginle fakir arasında önemli köprüler inşa edilir. Kardeşim bilesen ki Allah seni zengin edip bu torpakta, bu vatende. Sen de bu halka hizmet edeceksen. Niye elemeyesen ki? Ve unutmayak Kur'an-ı Kerim'in bir ayeti de var. Deyir ki yığdığınız var dövlet, servet, kızıl, gümüş sizin için bela olacak. Yani biz cehennemde diyor ki sizi yandıracak. Çünkü Allah o nimetleri bize yastığın altına değiller. Böyle bir tabir var ifade. Banklara yığmak için vermeyip. Bugün az imkanlarımız varsa, bugün hastalarımız varsa, bugün ihtiyacı olan insanlarımız varsa niye o insanlarımız bir el tutmurlar? Geçen esirin bir Zeynel Abdini vardı. O boyda bir devleti, halkı bize dost eledi. Bugün bu kadar hamdolsun hacılarımız var. Gör ne kadar ülkeleri özümüze dost eleyebiliriz. Çalışak. Biz çalışak. O son bir tane cümle de söyleyeyim. Yok. Biri söylüyor ki, biri söylüyor ki nece oldu zengin oldun? Der ki ben Allah'la der yarışa girdim. Bir men verdim Allah verdi. Men verdim Allah verdi. Nihayet der Allah galip çıktı. İnsanlarımıza yardım etmekten, insanlara hayırhahlık etmekten, insanlarımızın elini tutmaktan ve tabii güzel bir şey yoktu. Bir cümle söyleyeyim. Vermek güzel bir duygudu. Güzel bir histi. Almaktan çok güzeldi. Çok güzel. Ve paylaşan bir insan. Allah'ın verdiği o zekatıyla, humusuyla, bu güzellikleri paylaşan bir adamın aldığı huzur, bu başka bir huzurdu. Niye bu huzuru insan yaşamır ki? Aha Melim, bir var olan yerden vermek, bir de var olmayan yerden vermek. Ve bir de var ki tamam fakir bir insan vermeye bir şeyi yoktu ama çok isterdi ki o da paylaşsın, o da nese versin. Bakın bu insanlara ne diyebilirik? Sormasam Kur'an-ı Kerim'de infak denilen bir medeniyet var. İnfak. Onun içerisine sedege, zekat, humus, bütün bu mali ibadetler hamısı dahil olur. Ve biz Bilal Hebeşi kimi, Bilal Hebeşi, bakın Hebeşi milleti üzerinde, İslam dili milletin üstünü hatlamaz. Bilal Hebeşi'nin evine gelen Allah'ın Resulü der ki, ya Bilal bu nedir? Der ya Resulallah bunu ağır günsün, konaklarıma sakladım. Bir hurma, der enfik, infak ele, bunu da ver ya Bilal der. Yani Allah üstün ver, Allah sana verecek bunu. Yani infak etmek için insanın zengin olmasına ihtiyaç yoktu. Aslında bu bir medeniyetti. Biz evlatlarımıza evde sedege kutuları, özellikle Ramazan ayında, ben inanırım ki bu memleketin dört bir tarafında insanlarımız kurdu. Bu ay boyunca da o sedege kutuları uşaklarımıza 20 kepi, 10 kepi atırlar. Ata, ne için bunu atıram? Ona göre ki oğlum, bunu ayın sonunda sen bir fakiri sevindireceksin. Bakın uşaklarımızı, evlatlarımızı bugün yardım etmeye, kömek etmeye alıştırmak. Biz ne vakit örgüteceğiz onları? 18 yaşından sonra mı örgüteceğiz? Oh, buyurulur ki bayram yediğin kadar değil, yedirttiğin kadardı ve sevindiğin kadar değil, sevindirdiğin kadardır. Yani bu doğrudan da çok önemli bir meseledir. Yani bakın karşıdan bayram gelir, belli. Yani biz bu bayrama neyle gelirik? İnşallah burada ki Ramazan-ı Şerif'ten bir mektep olarak dersler almışız.
Bəli, onlarla dərsin içərisində bir də önəmli bir işimiz var. Fitrə sədəqəsi. Bunu da unutmayaq. Fitrə sədəqəsi bizim Ramazan ayının imzasıdır. Sənədə imza atacağıq. Onu da unutmayaq. Nə qədərdir məbləği? Məbləği təbii ki, açıq mən eşitməmişəm təyin olunan məbləği. Hər il Qafqaz Müsəlmanları İdarəsindən təyin olunurdu bu məbləğ. Yəni, eşitmədiyim üçün səsləndirməyim. Amma şəri ölçünü səsləndirim mən. Bir görüş var, insanlarımız fikirləşirlər ki, xurma, buğda kimi 3 kilo məsələsi var. Buna biraz izahat olsa daha yerində olardı. Baxın, Allah Resulü Aleyhisselatü Vesselam'ın bölgəsində, yaşadığı bölgədə xurma ağacları o bölgənin özəl ağacları olub. Yəni orada bol olub. Amma taxıl, buğda kimi məhsullar idxal mal olub. Yəməndən, o günü kənar bölgələrdən əslində Mədiniyə, Məkkəyə gətirilib, həmişə kənardan gətirilən bahalı olur. Peyğəmbərimiz Aleyhisselatü Vesselam'ın fəlsəfəsində, hikmətində biz daha çox bahalının paylaşdığını görürük. Ona görə məsələn bizim ölkəmiz üçün taxıl ərazilərimizdə şükür Allaha bitir, amma bizdə xurma bitmir. Bugün xurmanın tərcih olunması, onun üzərindən belə deyə məsələyə yanaşsaq daha gözəl olardı və bəlkə də Peyğəmbərimizin bir sünnəsini yaxalamış olardıq burada. Xurmanı da bu günləri, xurma var 30 manatlıq, 40 manatlıq, xurma var 3-4 manatlıq. Belə deyək, qardaşım, sən hansı xurmadan yeyirsən, 30 manatlıq xurmadan yeyirsənsə, Allah rızasına sədəqəni də 30 manatlıq xurmadan çıxart. Əgər o 2-53 manatlıq xurmanı yeyəndə varsa, o da qoy ona görə çıxarsın. Yəni, hər kəs öz gücünə görə, Allahın sənə nəsib etdiyi zənginlik hansı miqdardadırsa, sən ona görə fitrə sədəqəsi çıxar. Bəzi adamlar fikirləşir ki, 10 manat çıxartdım, 20 manat çıxartdım, ailə başına məsələn 5 manat, 6 manat çıxartdım, 5 nəfəri 25 manat çıxardı, ya da 30 manatdan qutarsın. Deyil, qardaşım. O minimum həddi. Sən bəlkə də bir ailəyə elə bir yardım eləyərsən ki, Allah rızasına, bir möhtaç bir ailədir. Ona elə bir yardım eləyərsən, o yardımla gedib bir iş qurar. Gələnin həmin adam da artıq fitrə verənlərdən olur. Bəli, o fitrə sədaqə verəcək insanların birinə çevirlər. Əslində hədəf budur. Bəli. Qaya budur. Qaya budur ki, həmişə onlara asılı vəziyyətə yox. Artıq onlara belə də fəqirliyinə son qoyulsun. Əllərini bir işə yetirmək. Bəli, özləri qazanc. Bəli, elə bir hala gətirmək ki, o insan ələ baxımlı yox. O insan da bilsin ki, mən də bu vətənə xidmət eləməliyəm. Bu dövlətə xidmət eləməliyəm. Bu bayrağın yüksəlməsi üçün mən də canımı fəda eləməliyəm. Bəli. Və bu şuuru aşılamaq lazımdır. Ağa müəllim, qarşıdan çox saylı günlər qalıb. Qədir gecələri də var bu günlərin içində. Dinləyicilərimiz də soruşur ki, bu günləri, bu gecələri necə keçirək? Baxın, qarşıdan gələn bu çox-çox az günlər qalıb. Bəli, çox az günlərimiz qalıb. Bu günlərə qədər gecələrimiz fərqli şəkildə yaşandı. Quranlar oxundu, qəza namazları qılındı. Gerçəkdən günahlarımızı etiraf etdik. Rəbbimizə çoxlu dualar etdik, zikirlər etdik. Bunu daha da davamlı etmək halına gətirək. Amma unutmayaq, Ramazan ayının son 10 günün içərisində bir neçə fərqli ibadət ortaya çıxır. Bu ibadətlərdən biri etikafdır. Etikaf ibadət. Etikaf nə deməkdir? İndi hərçənd ki, böyük məscidlərimiz bağlı olduğundan dolayı Allah bir daha bir məscidlərimizi bağlı hala getirməsin. Bu millətin mənəviyyat ocaqlarıdır. Məscidlər bizə ahirətə gedən yolları öyrədir. Məscidlərimiz tarixdən bugünə qədər heç zaman bağlanmayıb. O zaman bağlanıb ki, gavur əlində olsun, kafir əlində olsun. Onda bağlanıb. Amma indi ki, bu epidemiyaya görə, pandemiyaya görə, təbii ki, dualar daha çox olunsun. İnşallah, ümid edirik ki, bu il artıq bu virusun da bir İnşallah. Sonuna gəlsin, çatılsın. Vaksinlər tapılıb və insanlarımız artıq bu şeyə də gedirlər. Ümid edirik ki, qısa zaman içərisində normal həyata biz dönəcəyik. İnşallah. Etikaf nə deməkdir? Etikaf, akif sözü də var bizdə, akif sözü. Akafə, Quran-ı Kərimin terminləridir. Zamanımız da çox qısa. Təbii ki, qəlbimizi, ruhumuzu, nəfsimizi sanki Allaha açırıq. Allahım, mən sənin hüzuruna gəldim. Evdə bir saatmı, iki saatmı otağın birinə çəkilək, etikaf niyyəti ilə dualarımızı çoxaldaq deyə Allahım. Məni bağışlamadıqca mən buradan çıxmayacağım. Bir saat, iki saat. Bəlkə ola bilsin bir insan özünü bir gün həbs elədi. Zəruri ehtiyaclarını ifa eləmək üçün zaman-zaman çıxacaq, amma qalan vaxtını orada keçirməyə kimisə imkanı varsa, vaxtı varsa, hətta bu bir fərz-i kifayə sayılır. Bir bölgənin adamları əgər bu ibadəti eləmirsə, günahkar sayılmış olurlar. Ağa müəllim, proqramımızın sonuna yaxınlaşdıq. Gəlin dua edək. Buyurun.
Biz tabii ki duanın edebi Allah'a hamd etmekti. Rabbimize hamd edek. Elhamdülillahi Rabbil Alemin. Ve salatu ve selam ala Seyyidina Muhammed. Allah'ım, dergahına açılmış bu elleri namut geri kaytarma. Amin. Ya Rabbi, bize fethler nasip ettin. Bunları devamlı hala getir. Amin. Ya Rabbi, dinimize olan münasebetimizi daha da derinleşti. Amin. Bu memleketin dört bir tarafında edilen bütün hayır emelleri, bütün güzel duaları hak dergahında mekbul eyle. Amin. Allah'ım, halkımızı, milletimizi daim uğurlarla, bu güzel yolda daim müvaffak eyle. Amin. Kur'an'ı, güzellikleri Ya Rabbi bizim ruhumuza nekşeyle. Amin. Kıyamet günü bizleri Peygamberimiz Hazreti Muhammed Mustafa ile haşreyle. Amin. Amin. Ele bu dualarla hürmetli dinleyicilerimiz, bugünkü ünsiyetimizi tamamlayırıq. İnşallah gelen şembe artık Ramazan-ı Şerif'in bittiği bayramını qeyd etdiyimiz günlerde görüşeceğiz sizinle. Sağ olun. Allah amanında kalın. Ünsiyet. Gelin özümüzü, bir-birimizi tanıyaq. Ünsiyet edek, Yaradanımızı tanıyaq. Her şembe saat 11'də Radio Space'de İman Nuruna Doğru. Verilişin müəllifi ve aparıcısı Solmaz Əmirli.